Bax. Bu Şəmmətli qəbrəstanlığıdır. Biz hamısına demişik, gəlib baxmayırlar. Bax, görürsünüz, qəbrəstanlığın hamısını heyvandan otarırlar. Yemişli rayonu Şəmmətli kənd qəbrəstanlığından olan bu görüntüləri kənd sakinlərindən biri çəkərək kanalımıza göndərib. Sahibləri tərəfindən qəbrəstanlıq ərazisinə buraxılan heyvanlar məzarları dağıdır, ətrafda isə heç də xoş olmayan görüntülər meydana gəlir. Baxın, sən xahiş edirik ki, bu heyvanlara biraz əməl eləyin. Annesəsini də başdaşı sınıb. Bax, görürsünüz, hamısı heyvandır. Bax. Aman, hamısı heyvan. Kimə də deyirik? Bələdiyə də deyirik, bələdiyə deyir ki, mənlidir. Şəhər səviyyədən demişik. Görürsün. Bax, hamısı heyvandır.